Salam uşaqlar. Deməli 5-ci sinif dərsin dən dəyişənlilik ifadələr, ifadələrin sadələşdirilməsi dərsi idi. Deməli dəyişənlilik ifadələr uşaqlar, yəni adından məlum olduğu kimi dəyişən olur bu ifadələrdə. Hərflər olur, hər hansı bir kiçik hərflərlən işarə edirik dəyişənlilik ifadələri. Dəyişənlər ifadələri, dəyişənlilik ifadələri. Həll edəndə biz həmişə eyni hərflə olan ifadələri toplayaq çıxa bilərik. Məsələn, 3a topla 7-dir. 3a topla 7. Biz bunu toplayıb çıxa bilmərik. Amma 3a topla 7a-dsa biz buna 10a deyə bilərik. Başa düşdünüz? Və ya xodda 3a topla 4b-ni biz toplaya bilmərik. Lakin 3a topla 2a-nı 2b topla 4b-dən b-lərini bir, a-larını bir toplaya bilərik. Burda olur 5a, burada da olur 6b. Belə loru diddə desək a-nı mötərizə xarizinə çıxarsaq 3 ilə 2-nin cəmi edir 5, burada da b-ni mötərizə xarizinə çıxarsam 2 ilə 4-ün cəmi edir 6. Eyni dəyişənlə olan ifadələri çıxmaq da olar. Məsələn 5a - 3a-dır. Mən 5-dən 3-ü çıxaram 2a olacaq. 5a - 3a = olacaq 2a-ya. Təəssümli ifadələrdə birinci sualın birincisində deyilir ki, C bərabərdir 8 olarsa ifadənin qiymətini tapın. 3C + 2C topla 4 bərabərdir. 3C-nin üzərinə 2C gələndə 5C topla 4. C ilə 5-in arasında vurma əməli olduğuna görə 5 vurulsun 8 topla 4. Bu da edəcək 44. 2-ci sualda isə 11c - 4c = 9dur. Yenə 11c ilə 4c-nin fərqi 7c = 9dur. 7 ilə c-nin arasında vurma olduğuna görə 7 vurulsun 8a c-ni 8 verib çıxılsın 9. 7*8 = 56. 56-dan da 9-u çıxacaqsınız, eləyəcək 47. 3-cü sualda isə deyilir ki, 5 vurulsun mötərizənin xaricində 7c - 2c ifadəsinin qiymətini tapaq. 5 vurulsun 7c-dən 2c-ni çıxanda 5c elyər. 5c-ni də 5-ə vuranda edəcək 25c. 25-lə də c-nin arasında vurma olduğuna görə bu olacaq 25 vurulsun 8 edəcək 200. Yəni dəyişənlilik ifadələrdə dəyişənləri eynilərini toplayıb çıxıbmaq olar və verilən dəyişənin də yerinə qiymətini yazmaq olar. Nömrə 2-yə keçək. 2-ci məsələdə deyilir ki, fikirlərə uyğun dəyişənlilik ifadələr yazın. 1-ci. Qabların birindəki almaların sayı digərindən 3 dəfə çoxdur. Qabların birindəki almalara a deyirəm, digər qabdaşı alma isə bundan 3 dəfə çox olduğuna görə 3 vurulsun a deyirəm. On təkabda neçə alma var? İfadə şəklində yazsam a-nın 3a-nın cəmi edəcək 4a. İkincidə deyilir ki, Nəcibənin pulu Nəcibə, Cövdət və Leyladan gedir söhbət. Nəcibənin pulu Cövdətin pulundan 2 dəfə çoxdur. Deməli Nəcibədə çoxdursa Cövdətin puluna x deyirəm yaxud da pulun p pul hərfi ilə başladığına görə p deyirəm. Cövdətin pulu p-dir, Nəcibənin pulu olacaq 2p Lalənin pulu, Leylanın pulu isə Nəcibənin pulundan 3 dəfə çoxdur. Yəni 2p-dən 3 dəfə çox 2 vurulsun, 2p vurulsun 3 deməkdir. Bu da edəcək 6p. Ümumi cəmi isir bizdən. Ümumi cəmdə uşaqlar 2p, p, 6p. Yəni ikinin üzərinə 1, üzərinə də 6 gələndə edəcək 9p. Deməli bunların üçünün cəmi birlikdə 9p qədər pulları var. 3-cü sualda isə deyilir ki, hər bir alqoritmə uyğun qaydaları ifadə şəklində yazın, daxil edilən ədədləri və nəticələrə görə cədvəli qurun. 1-ci ifadə. Ümumiyyətlə informatikadan biz alqoritm dərsinə məlumatımız var yəqin ki. Alqoritm hər hansı bir sütunu ardıcıllıqla keçir, gedir. Bu xəttdə alqoritmdir, yəni bir sütun boyunca davam edir. Deyir ki, birinci natural ədədi daxil edək, a natural ədədi və bu a natural ədədini 4 də vurub üzərinə 5 əlavə edirik. İndi gəlin a-ya qiymətlər verək. Bu a olsun, bu da 4a topla 5 olsun. Başlayıq a-ya qiymətlər verməyə. Orda 9 verib. Baxın, a-nın yerinə 9 qoyanda 4-ü 9-a vurub üzərinə 5 gələndə 4*9=36, -um, üzərinə də 5 gələndə 41 edir. Sonram a-nın yerinə 8 qoyuram. 4*8=32-nin üzərinə 5 gələndə 37 edir. İndi a-nın yerinə nə istəyirsiniz qoya bilərsiniz, 1 qoyaq, fərz eləyək. 4-ü 1-ə vurub üzərinə 5 gələndə 9 eləyər. 2 qoysaz əgər 4-ü 2-yə vurub üzərinə 5 gəlsəz, 4-ü 2-yə vurub üzərinə 5 gəlsəz, eləyəcək 8-in üzərinə 5, o da deyəcək 13. İndi baxın gör nəçə neçə azalır. 41 idi, 37 olub üsə 4 vahid azalıb. 9 idi 13 olub. 1-dən 2-yə getdim, 9 idi 13 olub, 4 vahid artıb. Yəni bulara da diqqət eləyin ki, hesablamalarınız səhv getməsin. İkincidə deyilir ki, ikincidə deyilir ki, hər hansı bir natural ədəd daxil edək, məsələn b. Və bu ədədini, b-ni burdan yazıram. Və b ədədini 5-ə vurub 1 çıxaq. Yəni 5b - 1. Başlayıram bir B-yə qiymətlər verməyə. B-yə 1 bir verəndə 1-i 5-ə vurub 1 bir çıxıram. 1-i 5-ə vururam, 5, 1 çıxıram 4. 2 İki verəndə 2-ni 5-ə vururam, 10, 1 çıxıram 9. 3 Üç verəndə 3-ü 5-ə vururam, 15, 1 çıxıram 14. 4 verəndə 5-i 4-ə vururam, 20, 1 çıxıram 19. İndi baxın 4 9 14 19. Rəqəmləri ardıcıl vermişəm deyə. Cavablar da 5 addım artı-artı gedir. 3-cü sualda isə deyilir ki, 3-cü sualda isə deyilir ki, bir natural ədəd daxil edək. Natural ədədimizə C deyək. Və bu ədədi 3-ə vurub 30-dan çıxaq. Yəni 30 - 3C. İndi davam eləyəyiniz. C-yə qiymətlər verməklə ə ifadənin qiymətini tapaq. Məsələn C-yə 1 verirəm. 30 - 3 * 1 edəcək 27. C-yə 2 verirəm. 30 - 2 * 3, yəni 2-ni xavıram 6, 30-dan da 6 çıxanda eləyəcək 24. C-yə 3 verirəm. 3 * 3 = 9, 30-dan da 9-u çıxacaqsınız, edəcək 21 və bu qaydada davam edəcəksiz. İndi keçək səhifə 149-a. Mənim kitabımda 149-dur. Məsələ həlli, modellər, tənliklər. Əməli həlllərindən uşaqlar elə başlayaq məsələləri həll etməyə və bu şəkildə sizə izah edim. Birincidə deyir ki, Arif əmin, Əmini bu il bağındakı bağında topladığı almalar 1-ci sualda deyilir ki, Arif Əminin bu il bağından topladığı alma məhsulları nar məhsullarından 3 dəfə çox idi, uşaqlar. Alma yazıram, 1-ci bir, məsələ 1-dir və nar yazıram. Alma məhsulları nar məhsullarından 3 dəfə çoxdur. Yəni nar x-cisi, alma bundan 3 dəfə çoxdur, olacaq 3x. Və alma və nar məhsulları birlikdə 12 tondur. Yəni x ilə 3x-in cəmi 12 tondur. Onda olacaq 4x = 12 tona. X-i də tapanda 12 tonu bölürsüz 4-ə edəcək x = 3. Biz x-i nə ilə işarə etmişdik? Narla. Deməli narımız 3 tondur. Almamızca 3 vuraq 3, yəni 3x 3, 3 vuraq 3-dür. Almamız isə 9 tondur. Deyir Arif Əmə bağından neçə ton alma var idi? 9 ton alma var idi. İndi ikincini izah eləyək. İkincidə nə deyir? deyir ki fikrimizdə bir ədəd tutmuşuq. Bilmirəm, x. Bu ədədin 3 qatının üzərinə 3 qatı vuraq 3, yəni 3 qat. Bu demək ki 3 dəfə çox. Üzərinə 5 əlavə etdi. Və alınan ə, əlavə etdim. Etsəniz 26 alınar. Əlavə etdim və 26-nı aldım. Bu ədədi tapaq. 3x = toplanan toplanan cəm toplananlardan birini tapanda cəmdən digər toplananı çıxırıq 26 - 5 3x = 21 x = vuruq vuruq hasil vurruqlardan birini tapanda hasili digər vuruğa bölürəm 21 / 3 bu da deyicə 7 deməli fikrimdə 7 tutmuşdum belə 3-cü məsələyə baxaq. Deyilir ki, Samir 3 gün ərzində 128 səhifəli kitabı oxuyub qurtardı. O 2-ci gün, deməli 1-ci gün, 2-ci gün və 3-cü gün. O 2-ci gün 1-ci gündəkindən 16 səhifə çox oxudu. 1-ci gündə bilmir yaxın nə qədər oxuyub. 2-ci gün 1-cildən 16 səhifə çox oxuyub. Deməli 16 toplayıram. Çox oxuyub deyir, deyə toplayıram. 3-cü gün isə 1-ci gündəkindən Üçüncü gün isə birinci gündəkindən də 22 səhifə çox oxuyub. Deməli üçüncü günə də yazırıq x + 22 və bu üç gündə cəmi 128 səhifə kitab oxuyub. Belə tənliyimiz bu şəkildə oldu, olacaq. x + x + 16 + x + 22 = 128. Və buradan da x-ı tapanda, yəni bu şəkildə qoyaq ki, tənliyimiz düşsün. Neçə dənə x-ımız var? x, x, x. 3x topla 16-nın üzərinə 28 gələndə edəcək 38 = 128. 3x = 128-dən çıxanda 38 edəcək 90. x da bərabərdir 90-ı böləcəm 3-ə. Edəcək 30. Deməli, birinci gün bu 30 kitab oxuyub, 30 səhifə oxuyub, İkinci gün 30+16 46 səhifə oxuyub, üçüncü gündə 30+52 42 22 eləyir, 52 səhifə kitab oxuyub. Keçən uşaqlar dəyişənlər və bərabərsizliklər dərsinə E, yəni burada qaydalı bir şey yoxdur. Sadəcə olaraq e, böyükdür, kiçikdir, böyük bərabərdir, kiçik bərabərdir işarə e, ifadələrini izah eləyəcəm sizə. Məsələn deyirəm ki, mənim qələmlərimin sayı 5-dən çoxdur. Qələmlərimin sayını x desəm, x 5-dən çoxdur bu şəkildə yazılacaq. Desəm ki, mənim qələmlərimin sayı 5-dən azdır, x < 5. Qələmlərin sayı yəqin ki, natural ədədlərdə olacaq 1, 2, 3, 4, 5. Çolub mötərizələrin içərisində olacaq. 1 2 3 4 Əgər bu şəkildə deseydim, artıq mən bura 5-i də daxil eləmiş olardım. 5. İndi gəlin izah eləyək niyə bu oldu? Belə olanda isə bu şəkildə, bunların nə fərqi var? Bu xətt, bu ifadə onu göstərir ki, verilən bu yanında duran ədəd daxil deyil. Amma altındakı xətt onu göstərir. Ki, bu ədəd də daxildir. Məsələn deyirəm ki, mənim 5-dən az və ya 5 də ola biləcək qədər kitabım var. 5-dən az deyirəmsə, 5 də olacaq deyirəmsə, burada xətt olmalıdır. Və yaxud da mənim 2 və ya 2-dən az qələmim var. 2-dən az və ya 2 dənə. Yəni 2 dənə də ola bilər, 1 dənə də ola bilər bu şəkildə. Deməli, kiçikdürün altından duran xətt və yaxud da böyükdür altından duran xətt burdakı rəqəmin daxil olduğunu bildirir. Məsələn, Tofiq deyir ki, ən az 10 dənə kompüter oyunlarının CD-si var. Deməli, Tofiq deyirsə ən az, o deməkdir ki, ən az 10 dənədir. 10 dənə olar və ondan da çoxdur ən az 10 dənə, yəni axrıncı, ən axırıncı, ən pisalda onun 10 dənə CD-si var və ondan da çoxdur. Deməli, Tofiqin 10 dənə də CD-si ola bilər, 11 dənə də və sonsuz sayda, yəni bilmirik sonu nə qədər CD-si ola bilər. Yəni ən azı 10 dənədir, də, onu bilirük bu rəqəmlər içərisində. İndi birinci məsələyə baxaq. Deyilir ki, fikirləri bərabərsizliklə ifadə edin. Arif karandaşlarının 3-ünü üçün, bacısına verdi. İndi onun karandaşlarının sayı 5-dən azdır. Deməli, karandaşlarından üçsünü bacı üçünü, bac, üçünü bacısına veribsə, bilmirəm Arifin nə qədər karandaşı var idi. O bilirəm ki, üçünü verdi bacısına və 5-dən az qaldı. Yəni bu ifadə şəklində yazılar. İkincidə deyilir ki, Rahilənin ən çoxu 10 manat pulu var. Rahilənin 10 manatdan azı da pulu, amma 10 manat da ola bilər. Yəni Rahilənin pulu x-dırsa, onun ən azı ondan da az pulu var, ən çoxu da 10-dur. Ən azını bilmirəm nə qədərdir. 3-cü də Lətifə xanım mağazada çəxlədiyi pul 15 manattan çox, 20 manattan az olarsa. Deməli Lətifə xanımın mağazada xərclədiyi pulu bilmirəm nə qədərdir. O bilirəm ki, bu 15 manattan çoxdur və 20 manattan azdır. Başa düşdünüz? 15 manattan çoxdur, 20 manattan da azdır bu şəkildə olacaqdır. İndi uşaqlar izah eləyəm niyə bu şəkildə oldu. 2 dənə bərabərlik oldu. Buna deyirlər 2 qat bərabərsizlik. 3 dənə bərabərsizlik oldu. Buna deyirlər 3 qat bərabərsizlik. 3-cü sualda deyilir ki, A-nın verilən bərabərsizliklər ödəyən ən böyük natural qiymətlərini tapın. 1-ci də A < 24-dən. A 24-dən kiçikdir. 24-dən kiçik ən böyük ədəd hansıdır? 23. Deməli A 23-dür. A < 36 * 10. Əvvəlcə 36-nı 10-a vuraq, eləyəcək 360. 360-dan kiçik ən böyük ədəd hansıdır? 359. Deməli A olacaq 359. Bu şərt daxilində misalları həll eləyəcəksiz. Daha sonra 5-ci sualda deyilir ki, A 3456-dır, 3456-dır. Bu hansı bərabərsizliyi ödəyir? Baxın. A 3 4 5 6-dır. Deməli, A hansı nöqtə ədədlərinin arasında yerləşir? 3-də daxildir. 6-da daxildir. Amma bərabərsizliklərdən bu şərti ödəyən yoxdur. Baxıram ki, 3-dən kiçik nə var? 2 var. 6-dan böyük nə var? 7 var. Amma nə 2 daxildir, nə də 7 daxil deyil. Deməli, bu şəkildə olacaq. Uşaqlər, bunların ikisi də doğrudur. Yəni 3-nü 6 daxildir verməklə birinci, 2-nü 7 daxil deyil verməklə ikinci doğrudur. İndi uşaqlar ədəd oxu üzərində sizə qeyd eləyə. Baxın A > 5-dən. Bir də A ≥ 5-dən. Gəl hər ikisini ədəd oxu çəkəm. Ədəd oxu çəkirəm, 5-i qeyd eləyirəm. A 5-dən böyükdür. Baxın bura bir dairə qoyuram. Burda 5 daxil deyil. A 5-dən böyükdür. 5-dən böyük deyirəmsə sağ tərəfə götürürəm. Kiçik deyirəmsə sol tərəfə götürürəm. 5-dən böyüklərə sağa qeyd eləyirəm. A 5-dən böyükdür. Lakin 5 daxil deyil deyə xəttimiz baxın bu dama boş qalır. Lakin A 5-dən böyükdür və 5-ə bərabərdir deyirəmsə 5-dən böyükləri götürürəm və 5 daxil olduğuna görə bu damanı da rəngləyirəm. Olur 5 və 5-dən böyükdür. 4-cü məsələdə deyilir ki, bərabərsizliyi ödəyən ən kiçik natural ədədin qiymətini tapın. Əvvəlcə bərabərsizliyin sol tərəfini sadələşdirək. 12-dən 5-i çıxıb üzərinə 13 gəlirəm. 12-dən 5-i 7 üzərinə 13 gəlirəm 20a. 20a > 100-dən. Onda a-nı tapanda 100-ü bölürəm 20-yə. Çünki bərabərlik a-d tənliyi kimi həll etsəm 100-ü böləndə 20-də 5. a 5-dən böyükdür. 5-dən böyük ən kiçik ədəd bizə nə deyir? Deyir ki, bərabərsizliyi ödəyən ən kiçik natural ədəd 5-dən böyükdür, ən kiçik natural ədəd 6-ya bərabərdir. Cavabımız olacaq 6. Deməli birinci misalın birinci hissəsində deyilir ki, ifadə verilib. Baxın, ifadəni göstərim sizə ifadə verilibdir. Ədəd oxu üzərində qırmızı xətlər hansı bərabərsizliyə uyğundur? Baxaq görək 5. Beş. 5-dən sağ tərəfdədir. Sağdadırsa böyükdür deməkdir və 5-in içi rənglənməyib. Rənglənməyibsə deməli böyükdür və böyükdən altında xətt olmayacaq. A > 5-dən. İkincidə isə deyir ki, həminçi qaydayla yenə rəngləmək Qırmızı rənglə olan hissəni göstərək. Yenə 6-dan sağdadır. Sağdadırsa böyükdür deyir, lakin görürsüz 6-nı rəngləyiblər. Rəngləyibsə 6-nıdan böyükdürnə altında bir xətt də olacaq. Xətt onu göstərir ki, 6 də da daxildir bura. Cavabımız oldu A bəndi. İkinci sualda deyilir ki, Elvin piyada saatda ən çoxu 6 kilometr gedə bilər. Elvin 90 dəqiqə nə qədər yol getdi, gedə bilər. Deməli 1 saatdan ən çox 6 kilometr gedirsə, uşaqlar 90 dəqiqəmiz, biz bilirik ki, 90 dəqiqəmiz 1 saat yarımdır. Yəni 1.5 saatdır. İndi Elvin 1 saatda 9 kilometr, 6 kilometr gedirsə, 1 saat yarımə 1.5 vuraq 6dır. Yəni 9 kilometr gedəcək. Bədir Elvin ən çoxu Ən çoxu gedir 6 kilometr. 1 saat yarışmada ən çoxu 9 kilometr gedəcək və Ervinin getdiyi yolda ya 9 kilometr olacaq, ya da 9 kilometrdən kiçik olacaq, amma böyük ola bilməz. 3-cü sualda deyilir ki, Kamil yarışın ikinci mərhələsinə vəsiqə qazanmaq üçün birinci mərhələsində 4 oyundan ən, azında, ən azı 40 bal toplamalıdır. O 1-ci oyunda 11 xal İkinci oyunda 9 xal, üçüncü oyunda isə 12, 12 xal toplayıb. Deməli, birinci oyunda 11 xal, ikincidə 9 xal, üçüncü oyunda isə 12 xal toplayıb. Cəmi nə qədər toplayıb? 11 + 9 eləyir 20, 20-nin də üstünə 12 gələndə eləyəcək 32 xal. Bu 3 oyunda 32 xal toplayıb. Axı 4 oyundan gedir söhbət. 4 oyunda 4 oyunda ən azı 46 toplamaalıdır. Deməli bunun ən azı 32 oyun 32 xalı var və 3-10 oynayıb. 4-cü oyunda nə qədər toplamaalıdır ki, cəmi 40 eləsin. 40-dan 32-ni çıxıram, elir 8. Deməli bu ən azı 8 xal toplamaalıdır. 8 xaldan kiçik toplasa uduzacaq. Yəni x e >= 8-dən. 4-cü oyunda nə qədər xal toplamaaldır və hansı bəndə udir hansı bərabərsizlik məsələn cavabını düzgün əks etdirir doğru cavabımız olacaq b bəndi yəni bu 8 xaldan az toplamamalıdır 8 xaldan çox toplamamalıdır və ən pis halda 8 xal toplamaaldı Bu şəkildə misallarımıza davam edirik. Gəlin ümumiləşdirici tapşırıqlardan da təkrar kimi bir-ikisinə baxaq. Məhsəf faiz dərsinizi də eləmişdim. E, yenə də faiz dərsinin təkrarı, uşaqlar, faizdə yaddınızdadırsa, e, deməli təkrarlayırıq. 50% faiz, mən dedikcə siz özünüzsə təkrarlayın. Ədədin 1/2 hissəsidir. 75% faiz, ədədin 4-dən 3 hissəsidir. 25% faiz, ədədin 1/4 hissəsidir. 20 faiz ədədinin 1/5 hissəsidir. 10 faiz də ədədinin 1/10 hissəsidir. Yəni bunları əzbər şəkildə yadınıza saxlayın ki, hesablamalar eləyəndə sizə asan olsun. Məsələn, baxın, burada deyir ki, 48-in 50%-ni tap. 48-in 50%-i, yəni 1/2 hissəsidir. Artıq 100-ə vürüb 50-yə bölməkdən sə 2-yə bölmək daha yaxşıdır. Daha sonra tənliklərdən də birini yazaq, uşaqlar. Dair tənliyi həll edin. Bax məsələn 70 + 2n = 2n = 366. Toplanan toplanan cəm. Toplananlardan birini tapanda, yəni 2n-ni tapanda, cəmdən digər toplananı çıxırsınız. 2-nə bərabərdir. 266-dan 72-ni çıxanda necə 196. Nə də tapanda artıq bu vuruq-vuruq hasilidir. Vuruqlardan birini tapanda hasili digər vuruğa bölürsüz və buradan da n bərabərdir. 196-nın içində 2 90 Deməli 7-ci məsələdə deyir ki, Cərim 40 manat pulun 19%-nə dividend aldı, qalan pulun 1/3 hissəsinə kitab aldı. Nə qədər pulu qaldı? 40 manatın 19%-i 40-ı bölürəm 100-ə vururam 19-a. Bu deyir 7.6 manat. Deməli 7.6 manatna dividend alıb. Nə qədər pulu qalıb? Bu 7.6-nı 40-dan çıxıram, eləyəcək 32.4 manat. Bu 32.4 manatının da 1/3 hissəsinə, yəni bölünsün 3 vurulsun 1 hissəsinə kitab almışdır. Və bu dəyər 10.8 manat, nə qədər pulu qaldı? 32.4-dən də 10.8 manatını çıxırıq. Bu da eləyəcək 11 tam Üzr istəyirəm. 21.6 manat pulu qaldı. Deməli, Kərimə 21.6 manat pulu qalmışdır.